özümə ilahi təqvaya riayət eləməyi tövsiyə edirəm. Səncə, burada şey yoxdur, o aparat yoxdur, şunun da öndə ki, şey edeyim. Şunu burada vurayım.
İldə bir dəfə karvan gəlir, bizi diriltməyə gəlir. Nə qədər gəlib əliboş qayıdıb imamsın, hər il gəlir o karvan sizin qəlbinizə tərəf gəlir. Gəlir dayanır qalb qapımızın ağzında, Kufə şəhəri kimidir bizim qəlbimiz. Özümüz çağırırıq, gəlir qapımızı, qəlbimizin qapısını döyür, açmırıq, əliboş qayıdır. Deyir, eyb yoxdur, gələn il yenə gəlir. Gəlir diriltməyə, dirilmirik, ölümü seçirik. Qalırıq, yerdə ilişib qalırıq. İmam Hüseyn yorular məyər, əl çəkər bizdən. Ağadır, amma nökərlərinin qapısına özü gəlir. Yenə də karvanı gəlib. Allaha and olsun, mən obrazlı danışmıram. And olsun, bu günlərin hörmətinə deyirəm, İmam Hüseyn bizə tərəf gəlir. Bu işi gördü ki, hər il bizə tərəf gəlsin. Özümə deyirəm, mərd olaq qapını açaq üzünə, mərd olaq. Ayıbdır, adam bu qədər imamını qapıda saxlatmaz. Adam bu qədər imamını qapıdan əliboş qaytarmaz, əliboş göndərməz. Karvan yenə gəlib, yenə 10 gün fürsət var, 10 gecə fürsətimiz var.